Bakılıyam. Bakıda yaşamışıq. İndiyə qədər də anam Bakıdadır. New Yorkda yaşayıram. Bakıdakı evimiz indi də durur. 5 mərtəbənin altında, şahmatlı klubun altında. Rus həyətidir də, Ruski dvor deyirdilər. Yığışırdıq hamımız. Baxmayaraq, kto kakoy nasi, što hamısı. Böyük bir süfrə salırdıq. Kim istəyirdi samovar qoyurdu, kim istəyirdi evdən şirniyyat gətirirdi. Biz onu ilk dəfə Filadelfiyada gördük. İkinci dəfə Washington DC-dəki bir tədbirdə dinlədik. Üçüncü dəfə isə onunla birlikdə burada, New Yorkda Novruz bayramını qeyd elədik. Yəni muğamı oxumuşam. Buxarski yevreyi oturub ağlayıblar o muğamı qulaq asası. Getmişdim xanım İsmail qızının yanına. Baxdı mənə belə necə deyim, bir Rus qızına baxan kimi bu nə oxuyacaq? Oturdu pianinonun qarşısına və dedi mənə ki, bir dənə oxuyun bir ağız görüm nə oxuyursunuz. Dedim ürəyiniz nə istəyir oxuyum. Nə bilim dedi, xalq mahnılarını bilirsiniz. Dedim ki, əlbəttə bilirəm. Birinci kupleti oxuyan momenti gördüm, qeyddi ki, sən zarafat eləmirsən, sən doğrudan Yahudi qızısan, dedi. Dedim, bəli, mən Yahudi qızıyam, buranın suyunu içmişəm, mən buranın çörəyini yemişəm Azərbaycanın, mən böyümüşəm Azərbaycanda. Yəni, bu mənim vətənimdir. Niyə də mən sevməyim vətənimin mahnılarını? Yığılmır yollardan fikrim, xəyalım. Nə qədər ki, mənə qulaq asıb və məni sevirlər mənim oxumağımı. Bu Azərbaycan musiqisini təmsil eləyirəm, yəni cəmaət məni eşidir, qulaq asır mənə. Mən o qədər yaşayıram səhnədə.